xəbər verdiyimiz kimi, məşhur aktyor Jean-Claude Van Damme'ın oğlu, aktyor Christopher Van Damme, Azərbaycanlı gənc piyanoçu Suada Hadzadə ilə ailə həyatı qurub. Unikalorqun əldə etdiyi məlumata görə, məşhur aktyor hərbiçi ilə qohum olub. Belə ki, Jean-Claude Van Damme Azərbaycan Respublikası Xüsusi Dövlət Mühafizə Xidmətinin sabiq əməkdaşı Polkovnik Elxan Hadzadə ilə quda olub. Qeyd edək ki, Elxan Hadzadə bir neçə gün öncə yaş həddi ilə əlaqədar təqaüdə buraxılıb. Naxçıvan Muxtar Respublikasının sabiq Daxili İşlər Naziri Əhməd Əhmədov və sabiq Təhsil Naziri Məmməd Qəribovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Unikalorqun əldə etdiyi məlumata görə, sabiq nazir Əhməd Əhmədova hökm oxunulub. Belə ki, mənimsəmədə ittiham olunan Əhməd Əhmədov 11 il müddətinə azadlıqdan məhrum edilib. Bildirək ki, o, 2017-ci ildə tutduğu vəzifədən azad edilib. Naxçıvan Ağır Cinayətlər Məhkəməsində sabiq təhsil naziri Məmməd Qəribova isə şərti cəza verilib və azadlığa buraxılıb.